Hacı Efrahimiz benim dostum idi. Hayatta olmasa da insanın gerek, benim bir sözüm var. Gerek hayatta olmayan da onu yada salasan. Onun kime emredi etraf, benim kimi dostlar, musiki dostları, düzünde az kalıp onlardan. Onlardan kalan da biri mənə. Yani ki, Ramiz Məlimlə yoldaşlığı eləmişik. Ramiz Məlimlə çörek yemişik bir yerdə. Ramiz Məlimlə saatlerle söhbət eləmişik. Çok maraqlı bir insan idi. Çünkü ben orta məktəbdə oxuyurdum. Hem 56-57 ildə. 7'de oxuyurdum. O mahnının əmələ gəlməyi, ay çiçeği. İnanırsınız ki, bütün məktəb onu oxuyurdu. O vaxt icazə vermirdi de böyle mahnıları şagirdler oxusun, icazə vermirdiler. Ama oxuyan oxuyurdu çünkü o vaxt partiya hakkında mahnı, sonra Lenin hakkında böyle böyle mahnılar gelirdi. İldirim süratiyle o mahnı dəbə düşdü. Yani ki, bilindi ki, Ramiz Hacıyev kimi bir xanəndə var. O mahnıda Ramiz müəllim deməli ki, bir balaca seyya oxuyub. Seyya oxuyub. O seyya o bir dəstgaha bərabərdir. Məsələn, xanəndə var, görürsən, bir dənə dəstgah oxuyur, amma heç yapışmır, heç bir şöbəsi. O seyyahda, məsələn, Yağubda da var diyor, bir nəhalətdir oxuyub. Orada bir balaca manəni müxalif edir, o bəs edir. O Yağubun sənətini göstərir. Ki, bu xanəndədir. Çünki o boğazda, çünki onun ustadı olub, axı, seyir kimi nəhəng xanəndədən dərs alın. O vaxtı seyirin tələbələri çox olub. Quli Əsgərov, Əlbaba Məmmədov, Sabir Mirzəyev, yəni ki, yetişən tələbələrdən biri də bu olub, o dövrdə xanəndə kimi təsdiq almaq çox çətin idi. Çox çətin idi, çünki həm birincisi gerek sənətin olardı. Ki, o vaxtı şeylə deyil, xahişlə, zadla deyildi. Ki, xahiş edən bunu oxusun, kiməsə tapşırasan, ancaq sənət olmalı idi. İstəyir xanəndəlikdə, tarda, kamançada dövr özü yetişdirirdi. İstərsin, Ramiz müəllim də yetişdi. Yetişdi, yani uzun iller o filarmoniyanın solisti oldu. Biz onun konsertlerine girerdik. Hem meşe afişalarda onun adı büyük büyük hanendelerle Mütəllim Mütəllimov. Sonraki Zülfü Adgözəlov, Əlbaba Məmmədov, Arif Baba. Yani o cərgədə olan hanendelerdendi. Qadınlardan Fatma Mehrəliyeva, Şövkət Ələkbərova, Tükəzban İsmailova, Rübabə Muradova, Sara Qədimova. Yani o onların əhatəsində olan bir adam idi. Onlar da bunu xanəndə kimi təsdiq eləmişdilər ki, Ramiz mənim xanəndədir. Biz İranda səfərdə olanda, inanırsınız ki, hər evdə o Azərbaycan Ramiz müəllim Mirzə Söyü ilə Zabun Seyyah. Bir də Ramiz Mustafa'nın anam yadıma düşdü. Çox gözəl oxuyub onu. Mən deyirəm ki, o Ramizdən sonra o mahnı yadıma yapışmır elə bir. O səsə düşürdü, o istər istəməz. O da bəstəkarın da deməli ki, tapıntısıydı ki, bu mahnını ancaq Ramiz Hacıyev oxuya bilər. Bakı Mədəni Maarif Texnikumunda uzun illər bir yerdə ben Ramiz müəllim Asif Zeynalını adını Musiqi Texnikumunu iki ixtisasla qutarmışdı. Bir xanəndə, bir də kamançıydı. Koridorda otlayanmışdım, kamança çaldım, o da Adil Gəray şöbə müdürüydü. Mənə qulaq asar bu, dedi, sən yaxşı kamança çalarsan. Gəl kamançıydı, məşhur mən dedi, yox. Xeyrixalq adam idi də. Deməli, 4 ildə həm kamança diploma aldı, həm də xanəndəlik diploma. Ramiz Hacıyevin əsas cəhəti o deyir ki, səliqəli adam idi, giyimində, özünə baxandı. O bilirdi ki, kimi ilə hər adam oturub durmaz diyor. Onun oturduğu adamlar var idi. Əbülfətlə oturub durardılar, böyük xanəndəlik Əbülfət Əliyev. Qulu ilə yol oturub durardılar, Qulu Əsgərovla. Sonra Mütəllim Mütəllimovla, düzdür o həyatdan tez getdi, o dövr Yağub Məmmədovla. Xanəndə yanında biraz oxumağa çətin olur. Xan kimi nəhəngin yanında, onun konsertlərində oxuyasan, bu böyükdür. Onu görə Ramizdə o hünər var idi. Ramiz müəllimlə biz İran səfərində, deməli iki dəfə olduq 94-cü ildə, biri qış ayı idi, biri də yay ayı. Təbrizdə olduq, Tehranda olduq. Yaxşı orada dostlar qazandıq. Hamı təəccüb eləyirdi. Orada bir dənə kamança da aparmışdı, yanıcan. Yeri yanında kamança çalırdı, yeri yanında xanəndəlik eləyirdi. Hətta Ramiz müəllim yaxşı tar da çalırdı. Əhsənin barmaqlarını elə yamsılayırdı ki, şurada. Ya Zabulun özündə çox gözəl, yaxşı ürəyi var idi. Bizim bu hər tərəfli musiqiçi idi Ramiz müəllim. Mən çox sevinirəm ki, Ramiz müəllimlə biz bir dəfə bir Yevlaxa getmişdik. Bir tələbən
bizi dəvət eləmişdi. Gələndə gəldik Ramiz müəllimlə. Gəldik, həyətlərinə girəndə böyük bir həyət, həyətdə bir qızıl kolu var idi. Maya idi, qızıl gül vaxtı idi. Əfir adını vururdu, bülbüllər doxuyurdu həyətdə. Atası ilə görüşdüm, Veysəmi, xoşbəxt adamım mən. Xahiş elədim, bilməyəm ki, zabıl oxudu Maya. Maya, o vaxt yazı yox, bir şey yox. O xatirət ki, məndə qaldı, özür Ramizim atasını çox istəyirdi. Çox istəyirdi, atadır da. Özür, ailə canlı idi, ata, qardaş, yadımdadır. Ya da bir şeyi həmişə deyərdi ki, qardaşımın yanına gedirəm və yaxud atamın yanına gedirəm. Həyatdan köçəndə onu çox hörmətlə, Ramiz müəllim, mənim yadımdadır, yola saldı. Yəni, etibarlı adam idi. Əsr kişi xüsusiyyəti vardı Ramiz müəllimdə. Adam fəxr edirdi ki, mən Ramiz müəllimlə yol gedirəm. O vaxtı şəhərdə deyirəm də, o təzə dəvə düşəndə, inanır ki, barmaqla göstərirdilər ki, Ramiz Əliyev gedir. Ramiz müəllimin oxuduğu o Zabu Seyyah, Mirzə Hüseyn dəstgər, mən radio fondunda saxlanan, qızıl fondunda, yaxşı rast oxuyurdu. Hayır ki, yazılmayıb olardı. Yaxşı çağrıya oxuyurdu. Yaxşı heyratı oxuyurdu, gözəl. Biz İranda dəfələrlə heyratını oxuyurdu. Biz ona məşqdad lazım gördü. Ən yaxşı üsulu idi ki, bilirdi yanında xanəndə var, dəf çalmağı gözəl idi. Qaval çalmağı çox gözəl idi. Mən onun ailəsi ilə də yaxın, o da bizim ailə ilə yaxındı. Qardaşımı, atamı tanıyırdı, yəni həm söhbət olurdu. Yəni o ziyalıların oturub durmağı başarırdı. Biz neçə il bir yerdə Mədəni Maarif Telekomunda çalışdıq. O kamançı üzrə dərs verirdi, mən tar üzrə. Həm də axırıncı illərdə ömrünə bir neçə il qalmış bir... Mən Arif babayevə təşəkkür edirəm ki, sağ olsun ki, o Ramizi konservatoriya işə götürdü. O lazım idi. Mən Arif bildi ki, Ramiz müəllim kimi adamlar lazımdır bura. Çünki pişmiş adamlar, xanəndəliyi bilən adamlar, ustad görmüş adamlar. Ona görə ömrü vəfa eləmədi, Ramiz müəllim aramızdan getdi. Ruhu şad olsun. Şükür olsun Allah'a ki, yəni Ramiz müəllim artıq, mən elə bilirəm ki, bizim muğam sənətində xanəndəli qazanmış bir, o tarixə düşmüş bir sənətkarlardan biridir. Ramiz müəllim sənəti heç vaxt ölməyəcək. Nə qədər ki, o səs oxunur, nə qədər ki, onu biz dostlar, onu, yəni ki, heç həyatda onu tanımayanlar da qoy tanısınlar ki, belə bir bizim xanəndəmiz olub.